sponsorlarımız haqqında məlumat oxuyum. Varikoza qarşı Proven krem gelə təşəkkür edirəm. İsrail alimləri icad edibdir və qeyd edeyim ki, şişkinlik varsa ayağınızda, ağırlıq varsa, varikozdan əziyyət çəkirsinizsə, nə edəcəksiniz? İsrail alimlərinin icad etdiyi və bütün apteklərdə olan Proven krem geri əldə edə bilərsiniz. Şahda Quba Truskavets tibbi sanatoriyaya təşəkkür edirəm. Qeyd edeyim ki, artıq başqa ölkələrə, sanatoriyalara getməyə ehtiyac yoxdur. Nə yesin Türkiyə, nə Kislovodskiyə, nə də Ukraynaya. Əzizlərim, Ukraynanın o belə deyək, mühtəşəm sanatoriyalarından birinin elə bilin ki, bir filialı Qubadadır. Gedirsiniz ora, yerlər də çox az qalıbdır. Bir duz otağı ki var, o otağı mən sizə izah edə bilmirəm ki, o regionda bir nömrədir. Bunu xüsusi olaraq vurğuluyuram. Xüsusilə də asma xəstəliyindən əziyyət çəkənlər, o koronadan sonraki o rehabilitasiya dönəmi var. Mütləq gedin o sanatoriyaya, peşman olmayacaqsınız. Əlaqə nömrələrini mən qeyd edeyim. 051-205-0642 051-205-0642-də əlaqə nömrəsidir. 31 ildən sonra Səkinə satılan övladından xəbər aldı. 31 ildən sonra həmən satılan uşağı tapdıq. O uşaq kimə satılıb? O uşaq Gəncədə doğum evində övladı olmayan bir kişiyə verilir. Oğul anasını qəbul edəcəyimi? Mənə əzilmiş, əxlanmış bir qadın olmuş. Az sonra sən axtarıram da. Əgər o uşağın yerinə siz olsaydınız, 31 ildən sonra onun qarşısına çıxan, onun həyatını məhv edəcək ananı və ya atanı qəbul edərdim? Mən onun həyatını məhv eləmirəm. Gənə öz həyatını yaşasın. Kim baxıbsa Allah xeyir versin. Mən onun hər bir şeydə halallığını verirəm. Eləcə mən bilmək istədim ki, görüm uşağım yaşayır mı? Bildikdən sonra nə baş verəcək? Heç nə. Heç nəyə görə... Bunu verirəm nə deməkdir? O sizə halallıq verəcəkmi? Verməsin, mən demirəm ki, versin. Mən ona baxmamışam. Nə də ondan halallıq istəmərəm. Mən vəkilimizə bir cavabını vermək istəyirəm ona əvəzə. O biri siz niyə indi çıxıb bura o qızıldan sonra? Çünki onun atası sağ idi. O fikirləşirdi ki, bugün günahları ölmüş bir insanın üstə yıxmaq çox asandır. Çünki deyir, atam alıb da, atam eləyib. Ata da yoxdur axı bu günləri. Yox, mən belə bilmədim. Nə belə veriliş yox idi atam durarkən. Mən onda da axtarırdım. Veriliş 10 ildir var, 10 ildə axtarırdım. 10 ildə yox. Mən sizdən bir şey soruşum. Ali təhsiliniz var mı? Yox, qardaş. Yoxdur. Rəsmi yaşadığınız şəxsin də təhsili yoxdur. Yox, yaşadığınızda, yəni, həmin onun da təhsili var mı? Ali təhsili var mı? Bəli, məllim. O narazılığı eləmir ki, bu uşaq deyəndə də övladınız axtarır. Yox. Bir sual. Niyə bununla bağlı məhz televiziyaya gəldiniz birinci növbədə? Hara gəlməliydik? İlk olaraq həmin xəstəxanadan başlamadınız. Mənə dedi, mənim indi yaşadığım həyat yoldaşım dedi ki, gedək Gəncəyə, axtaraq, arxiv açdıraq, baxaq. Mən inanmadım. Çünki eləmişdilər kimlərsə. Aydınım. O deyə Gülarə xanım, bax. O eləmişdi. O heç bir şey tapa bilməmişdi. Mən ona görə xoş gədim xanım arxeyin gəldim. Xanım, bilirsiniz niyə tapılmır? Bizim qanunvericiliyə görə o uşaq əgər evlatlığa götürülübsə, o vaxtı evlatlığa götürülməkdir. O Məllim düz deyir, sir saxlanır. Hətta o sirrin açılması bu günləri bizim qanunvericiliyimizlə cinayət məsuliyyəti yaradır. Artıq o uşaq 18 yaşına çatıb, bu məsələlər qurtarıb. Məsələ nədir? Bəlkə də çox bilmirdi ki, bilmirdi ki, belə bir şey var. Mən bir az öncə o sualı bəsən ona görə verdim ki, bilmir bəlkə. Siz onun həyatını darmadağın etməyəcəyinizə əminsinizmi? Yox, mən genə həyatını yaşasın. Hansı həyatı? Günelin həyatı darmadağın oldu. Günel bu günləri oturub hər gün anasını izləyir, efirdən gözləyir ki, anı... Bilsiniz bir kəşfiyyat xarakteri ki, ailələrə baxırlar, necə ailədədir. Ailənin vəziyyəti olsa, bu cür eləyəcəkdir, günlərə kimi. O da əl çəkməyəcək. Yox, yox, yox Allahım. Yaxşı, bax. Mən o fikirlə razı deyiləm. Səkinə xanım, bir dəqiqə icazə versiniz. İcazə verin, mən bütün sualları Səkinə xanıma verim. Ondan sonra fikirlərinizi bildirin. Çünki bu araşdırma yekunlaşıbdır və mən Səkinə xanımdan bütün suallarıma cavab alıb davam etmək istəyirəm. Müzakirələrinizi də ondan sonra
başlayın. Yaxşı, bir uşağın doğma atası, o haradadır? Rusiyada yaşayır. O axtarmır mıyız uşağın? Yox, axtarmır. Siz uşağı çıxıb axtararkən onun xəbəri, qohum əqrabasının xəbəri oldu mu? Bilmirəm mən. Heç, onlarla heç bir əlaqən yoxdur? Yox. Çox maraqlıdır ki, onlar bilib-dilərmi ki, atanız uşağı satıbdır? Bilmirəm. Hamı bilir ki, atam itirdi de. Neysə, yaxşı. Hansı halda o uşaqdan imtina edə bilərsiniz? Mən mi? Bəli, siz. Mən imtina eləmirəm. Hansı halda? Tutaq ki, mən sizin uşağınızı tapdım. Yəni, uşaq da deməyək, 31 yaşlı şəxs gəldi bu studiyaya. Hmm. Hansı halda? Hansı ailədə maddi vəziyyəti necə? Mən onu maddi, mən mənəvi dəstək istəyə bilərəm. Mən ona mənəvi heç bir umacağım, heç bir şeyim yoxdur. Bircə deyirəm, görüm, bilim, tanıyım. Növbəti bir sonuncu sualımı verirəm sizə. Ben. Heç bu illər ərzində nə vaxt ki siz bildiniz ki sizin uşağınız satılıbdır? Düşündünüz mü ki, bəlkə heç mənim uşağım həyatda yoxdur? Və əgər mən belə bir xəbər sizə versəm, bir ana kimi bu 31 ildə oturub sustuğunuza görə özünüzü bağışlayacaqsınız mı? Yox. Mən əlbəttə çox axtarmalı idim. Xoş gördüm xanım, mən də başa düşürüm. Mənim heç kimim yox idi. Məsələn, savadım yox idi. Başa düşürəm. Bu barədə düşünməmişəm. Ən bəhə məşə axtarmışam mən. Ürəyimdə axtarmışam. Mən bu verilişdəcədən də evladını atanan alar. Onda mənim hər eşitdikcə ürəyim bir dəfə yerə düşür. İstəyir misən? Səkinə. Bəli. Sənin oğlunun adını elan etmək istəyirəm. Elə. Mənə de görüm. O hamiləlik dönəmində, çünki xanımlar mənə heç kəs deməsin, 50 ildə belə idi, 30 ildə belə idi, indi də belə idi ki, xanımlar, ailələr, adlar düşünürlər. Hansı adı övladına qoymağı düşünürdü? Mən həmişə qalib adını istəmişəm qoyam. Arzularım, hər bir niyyətim mənim pus olub. Mənə əzilmiş, əxlanmış bir qadın olmuş. Heç kim məni qınamaz. Heç kəs səni qınamır, Səkinə. Sadəcə 31 il çox gecdir. Bilməyəm, indi başa düşmüşəm, nə bilim, mən də belə. Bilmək istəyirsən bu oğlunla? Bilmək istəyirəm. O uşaq, bütün hər şeyi elan edəcəyəm, amma necə, nə tər, hadisə necə baş verib Gəncədə, bunun hamısını danışacağım. Sadəcə sənə bir şey demək istəyirəm. Deyil. O uşaq, Gəncədə doğum evində övladı olmayan bir kişiyə verilir. O kişi də həmən uşağın adını bir başına dolan. Orxan qoyur. Adınla yaşasın. Mən bugünkü gündə ondan heç nə istəmirəm, heç nəyə də ehtiyacım yoxdur. Mən bir canım var, onda nətər olmasa dolandıracam. Eləcə görüm, tanıyım, bilim ki, harada yaşayır, yaşasın, yenə həyatını yaşasın. Razı olar, istəyər, qəbul eləyər. Bir yaxın adam kimi, bir qohum kimi gəlib gedərəm. Əgər Orxan həyatda olmasa, özünüzü bağışlayacaqsınız mı? Mən olsa da, olmasa da bağışlamıram. Neçə ildir sən axtarmada izləyirsiniz? 11 il izləmişsiniz məni? 11 ildir. Bu 11 ildə gözünüz bəlkə burada mən axtaran bir uşaq var. Heç
Həmişə baxmışam, həmişə axtarmışam. 31 il əvvəl baş verən bu hadisəni sənə axtarıram. Araşdırdı əziz tamaşaçılar. Adı bəlli olmayan cinsi qız və ya oğlan bəlli olmayan. Gəncədə doğum evində satılan, baba tərəfindən satılan o uşağı tapdıq və adı Orxandır. 31 ildən sonra Səkinə satılan övladından xəbər aldı. 31 ildən sonra həmən satılan uşağı tapdıq. O uşaq kimə satılıb? O uşaq Gəncədə doğum evində övladı olmayan bir kişiyə verilir. Oğul anasını qəbul edəcəyimi? Mən əzilmiş, əxlanmış bir qadın olmuş. Az sonra sən axtarıram da. Oğlunuzun adı Orxan olubdu. Rəna adında eşitmə qüsurlu bir xanım övladınızı götürüb. Taliyə baxın. Ana öz övladından imtina edir. Öz qızını atır Rəna xanım. Amma gedib başqasının uşağına sahib çıxır. Mən o qadını istəyərəm, dinləyəm. Görəm o uşaq ona kim verib, hardan alıb, nə tər alıb. Bax, onu bilmək istəyirəm. Bilirsiniz, həqiqətən də bu talilər məni biraz dəli eləyib Məhəmmədə. Çox ağır bir şeydir. Bir ana öz övladını atır, gedib başqasının övladına sahiblik edir. Bu Orxanı götürən edib? Bəli. Maraqlıdır. Çox mu? Yani, küsuru var, yani, çox cümən gələcəklə bağlı planlar. Yox, mənəvi məsələ var. İkinci dəfə ailə qurdu. İkinci ailə qurduğu kişinin heç vaxt uşağı olmur. Bir kişiyə görə uşağı götürür. Özünə görə yox. Nə də o uşağa yazığı gəldiyinə görə yox. Səkinə xanım, siz o qadının yerinə olsaydınız, övladınızı bir kişiyə qurban verərdinizmi? Yox, verməzdim. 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 Atama gücüm çatmadı. 31 il əvvəl baş verən bu hadisə ilkin məlumatlar verdim sizə. Orxanın başına nələr gəlir, o qadın Orxanın başına nələr gətirir. Orxan həyatdadırmı? Uşağı uşaq xəstəxanadan kim satıb, neçə minə? Sən axtarana apardığı o dəhşətli araşdırmanı bir az sonra izləyəcəksiniz. Amma baxıram qumrala, qumral oradan qumral kimi mənə baxır. Qumral, 29 ildir sən də ata yolu gözləyirsən. Və Timurun atasının əleyhinə getdin, uşağı Rusiyaya anasının yanına göndərəcəkdi. Xeyr, az göndərməz. Bəs yaxşı, anan səni Türkmənistandan gəldikdən sonra 29 il əvvəl atanın yanına göndərsəydi, bugün ananı qınıyardın mı ki, məni niyə sənsiz böyütdün, niyə mən anamın yanına, atamın yanına göndərdin? Heç qınamazdım atamı. Mikrofon yaxın. Qınamazdım anamı. Çünki anam bizi nə zülümlərlə saxlayıb böyüdü. Ailə qurmuşsan? Bəli, qurmuşam. Neçə uşağın var? İki balam var. Neçə yaşları var? Biri 10 yaşında, biri 7 yaşında. İndi kimin yanındadır uşaqlar? Uşaqlar mamamın yanındadır. Ayrılmışsan? Yox, yox, yoldaşım da var. Bəyək yoldaşımla danışırım. Onlar da həsrətlə gözləyirlər, hə? Hə, qızım zəhv olmuş, mama gəlmirsən. Sənə bir xəbər vermək istəyirəm. Atanı tapdıq. Çox şükür. Meleğimle bir deste gül var. Hasret koyduğumda
Səndə olan son şəkil bu idi. Mənim şəkil odur. 29 ildən sonra heç vaxt üzünü görmədiyi atası ilə bağlı Qumral xəbər alır. Qumral, bu sənin atandır. Hə? Bu şəkil səndə olan... Şəkil niyə çürüb? Anan əsəbləşib çürüb. Yox, onun kızı. Kızın için. Belli. O bir uşaqlarda da var bu şekil. Ne var, var o birlerde de var. 29 ildən sonra necə bir atayla qarşılaşmaq istəyir? Ah, xəyallar qurur da insanlar. Xüsusilə də arzularla bağlı xəyallar qurursan, ay belə olacaq. Ev almamsan, evin yoxdursa evin xəyalını qurursan. Maşının yoxdursa maşın. Bir görüşmək istədiyin varsa görüşdüyün şəxs, görüşmək istədiyin şəxs. Məktəb, təhsil, övlad sahibi olmaq. Sən necə xəyal qurmuşdun? Həmişə istəmişdim ki, atam yanımda olsun ki, mən ata sevgisiyim. Səncə 29 ildən sonra axtardığın o ata yanında olacaq mı? Nə bilim, ya ölə, ya qala, məqəbuldur. Atadır da, var. Geriyə getmə, baxıram. Mən də səninlə bərabər geri gedirəm. Bax, atanı tapdıq. Bir dənə izləyək. İki dəfə görəcəksən. Geriyə getmə, xahiş edirəm. Mən belə burada dirək kimi durum. Parakhadovka Karcan Parakhadoviç, 1960-cı ildə anadan olmuşam. 1987-ci ildə ailə qurdum. Bu evlilikdən Toylu, Gümüş və Əmrah adında övladlarımız oldu. Vəsilənin anası Nəzakət xanımla tez-tez mübahisəmiz düşdüyündən 1992-ci ildə öz doğma vətənimə gəldim. Ailə qurdum, Yazgül adında qızımız oldu. 1996-cı ildə həyat yoldaşım ürək çatışmazlığından dünyasını dəyişdi. Bu illər ərzində heç vaxt uşaqlarımı unutmadım. Bəzi sənədlərə görə gedə bilmirdim. Sonra isə pandemi oldu. Bilin ki, sizin üçün çox darıxmışam. Oğlu tapıldı. 31 ildən sonra həmən satılan uşağı tapdıq. 31 il əvvəl ata uşağı kimə satıb? Satılan həmən uşaq oğlandı. Sən axtarıramın ürək parçalayan araşdırması. Dərəcədə xahiş edirəm, bircə dəfə onu görüm. Az sonra sən axtarıramda... Qeyd edeyim ki, 1990-cı il... Mart ayının 24-də Qusarda keçmiş doğum evində, köhnə doğum evində belə deyək, bir qız uşağı dünyaya gəlir. Ana, necə ki Səkinə xanım deyir, mənim əlimdən atam aldı verdi. O da ata və ana qızına sahib çıxmadığına görə Albinanın anası uşağı qoyur həmən xəstəxanada və gedir. 31 ildən sonra indi həmən uşaq axtarılır. Gəl bura, gəl, mikrofonu götür, gəl bura. Gəl. Gəl, şükür sənə ki, yaxşısan, hər şey normaldır. Bax, sən, mən elə bilirəm ki, gedib orada toxunacaq, deyəcək. İndi görürüm. Yəqin baxırlar da indi o. Oxşuyur mu? Oxşuyur, böyük qardaşım özüdür. Uşaqlardan ona oxşayan var mı? Böyük qardaşım oxşayır. Gələcəm hər zaman ki, o sən axtarramdakı deyirdim, 31 ildən sonra studiyada da ata, bacı studiyada gəlirdi o qapıdan, o möhtəşəm görüşlər, çox darıxmışam. Çox darıxmışam o görüşlər üçün, çox darıxmışam o studiyada əyləşən tamaşaçılarım üçün, səfərlərim üçün dünyanın elə bir ölkəsi olmadı gedən və indi COVID-ə görə bu cürdü də studiyada, bax. Kakarcan, salam, xoş gördük. Türkmenistan'ı salamlayıram. Gösterebilirsen Elçin.
Bak bu atan. Salam ata. Geri kesme kızım. Başa gel. Düşün. Gel buram. Bu gedir, mən gedirəm. Kız gedir, ona göre bunu stola mən belə bir bu şekildeki geri gedə bilməz. Hə, danış. Baxın, kızınız da burada. Kakarcan. Kakarcan doğru dedim de adı. Kakarcan Danış, danış. Sən danış, onu orada tərcümə edirlər. Türkmen dilində danışır. Aslında yaxın dilləri, ama... Aha. Necədir vəziyyətdir? Yaxşıdır. Sən babasan, nəvələrin var, uşaqların evlənib, onların uşaqları var, səni burada gözləyirlər. Gələcəm. Gələcəm, gör. Səni çox özləmiş, çox darıxmış sənin üçün. Bax, o bir uşaqların səni axtarmadı, amma qumral çıxıb səni axtardı. Sən niyə axtarmadın? Demədim mi ki, mənim burada oğlanlarım var, qızım var, ay kakarcan. O biri... Nə dedi? Ya, 29 il idi, yol mu bağlıydı? Bəsdir, yəqin o biri yoldaşın qoymayıb gələsən. Qısqanıb səni. İndi aşqab, a, necə, bu indi ailəlidir, yoxsa xanımı rəhmətə gedib? Tək yaşayır, tək. Oturub gözləyir. Anan da təkdir. Mən, anam... Kakarcan, həyat yoldaşın da sənin yolunu gözləyir. O da ailə qurmayıbdı. Yaxşı, Kakarcan. Sənin qumuşun çıxdı, səni axtardı. Sən axtarmadın, amma o axtardı. Tapdı. Bundan sonra inşallah Allah ayırmaz sizi. Sağ olun, sağlıqla qalın. Digetdənə biri hələ efirdən sonra deyir, həmən deyir ki, nömrəni ver. Verədi. Yaxşı, sağ olun, öpürəm, o xanım üzünü göstərsin. Yanında bizə kömək eləyən, tərcümə edən xanımın üzünü, o gözəl üzünü göstər. Öpürəm sizi, qadınlarımız hər zaman fədakardır. Mən hər zaman qadınlarla işləməyə çox böyük önəm verirəm. Çünki onlar fədakardır, onlar əsil, əsil, əsil yoldaşdır. Nə bilim, bütün sahələrdə öpürəm sizi, bağrıma basıram, haqqınızı həlal edin, canım mənim. Çox təşəkkür edirəm. Çox sağ olun və Nüşabə xanım, görüşmək ümidi ilə. İnşallah bu sərhədlər açılsın, sizi mən xüsusi olaraq sən axtarımda görmək istəyirəm. Çox sağ ol, Allah razı olsun. Sən sağ ol. Və Səkinə xanıma da xəbərim var, amma reklamlarımız var.